Salam dəyərli əziz izləyicilərimiz, sizin üçün Binəbolluqda 11 sotda gözəl bir dənə 6 otaqlı evin çəkilişinə gəlmişik. Dostlar, biz Şəkidə deyilik, Binədəyik. Binəbolluqdayıq. Həqiqətən də 12 11 sotda paket qubçalı, bağlı bağçalı dostlar. Bağında hər cür, hər növə uyğun meyvə ağaclarımız da var. Alçasından tutmuş, gilasından tutmuş, tutudur, incilidir. Maşallah. Firdevs müəllim də alçadan yeyir, nuş olsun. Alçamız da qəşəng gətiribdi dostlar. Yəni bu dəqiqə çəkilişdən qabaq da yedik alçalardan. Belə bir bağı çox qəşəngdir. Qiyməti də münasib qiymətə deyilir dostlar. Elə torpaq qiymətinə satılır da. Bugünkü gündə bu ərazilərdə torpağın qiyməti çox, yəni qalxıbdır. Yenə də torpağın qiymətindən də aşağı verir. Bu da həm belə şirin suyu da var, həm belə artizan suyu da var. İki dənə suyu var dostlar. Burada bizim incirimizdir qəşəng. Bar gətirən mürəbbəli tutumuzdur. Dostlar görürsünüz tutdu, yerə tökülübdür. İndi keçəcəyik evin ön həyətindən tanış edəcəm sizi. Sizdən xahişim videonun sonunacan izləyin ki, ətraflı məlumatı sizə verək dostlar. Belə bir həyətimiz var. Burada bizim fontanımız qəşəng. Kürsülü evdir, hündür evdir. Bu hissədə də toyuq cücə saxlamaq üçün yerdir dostlar. Həyətindəki həyət yolusudur. Orada da toyuq cücə saxlamaq üçün yerdir. Evimiz həqiqətən də çox gözəl. Gözəl, super evdir. İnşallah keçəyin digər ön tərəfinə də dəyərli dostlar. Burada belə bir qapıdan maşın girmək üçün yerdir. Evə daxil olmaq üçün dostlar görürsünüz. Kürsülü evdir, hündür evdir. Bəli, dəyərli dostlarımız, evimizin balkonundayıq, söhbətkarındayıq. Qəşəng geniş söhbətkarımız var burada dostlar. Həqiqətən də burada samovarımızı qalayıb çay içmək çox gözəldir. İndi keçəcəyik evin içi ilə də tanış eləyəcəm. Girişdə belə bir qəşəng koridorumuzdur dostlar. Sağ tərəfdə bizim belə bir otağımızdır. Qəşəng genişdir. Burada bizim ikinci geniş otağımızdır. Həqiqətən də çox böyük evdir. Otaqlarımız gen boldur. Dəyərli dostlar. Bu hissədə daxil oluruq. Mətbəx studiya dostlar, qəşəngdir. Yəni bu geniş mətbəxdir. Mətbəxdən də ora çıxış var qapıya getmək üçün. Bu hissədə gördüyünüz kimi superdir, yəni dostlar. Evin qiyməti də münasib qiymətə deyilir. Bu evimiz təcili satılmalıdır dəyərli dostlar. Qiyməti münasib qiymətə deyilir. İnşallah videomuzun sonunda deyəcəyik. Və buradan da çıxışı var. Əlavə olaraq oradan da otağa qalxılır. Yəni belə bir girişdə sağda hamamımızdır dostlar. Burada bizim ayaq yolumuzdur. Keçən indi o bir otaqlarla tanış edeyim. İndi keçirik. Burada bir dənə belə bir geniş yataq otağımızdır. Yataq otağımızdan da sanitar və sanuzelə daxil olunur. Burada da bir dənə belə bir qəşəng uşaq otağıdır, amma gendir. Geniş dostlar. İndi keçəcəyik. Dəyərli dostlar, burada da ən sonda da göstərirəm. Belə qalxırıq bura yuxarı. Belə bir otaq kimi yerdir, həm də sklad kimi istifadə edirlər. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 220 min manata deyilir. İnşallah gələcək real alıcı ilə danışıb razılaşmaq olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.